Sizcə Türkiyədə niyə tez-tez zəlzələ olur? Bunun əsas səbəbi coğrafi mövqeyidir. Türkiyə litosfer tavası, Ərəb litosfer tavası və Afrika litosfer tavasının toqquşduğu çox riskli bir bölgədə yerləşir. Bu litosfer tavalarının hərəkəti xüsusilə də Şimali Anadolu fay xətti və Şərqi Anadolu fay xətti Türkiyədə tez-tez və dağıdıcı zəlzələlərə səbəb olur. Bəs Azərbaycanda belə zəlzələlər ola bilərmi? Azərbaycanda da zəlzələ riski var. Çünki Qafqaz bölgəsi də seysmik fəallığa malikdir. Əsasən Böyük Qafqaz dağları və Talış bölgəsi, yəni Şamaxı, Zaqatala, Yardımlı, Lerik kimi ərazilər daha riskli sayılır. Ancaq fərq ondadır ki, Azərbaycanda yer hərəkətləri daha çox yerli qırılmalar nəticəsində baş verir. Yəni geniş miqyaslı litosfer tavalarının toqquşmaları yoxdur. Ona görə də bizdə Türkiyədəki qədər böyük dağıntılarla müşayiət olunan zəlzələlərin ehtimalı daha azdır. Unutmayaq ki, zəlzələlər sərhəd tanımır. Təhlükəni anlamaq, bir-birimizə sahib çıxmaq və gələcəyə daha güvənli addımlamaq üçün birlikdə olmalıyıq. Dua edək ki, heç bir torpaq acı yaşamasın.